Kremlin'de Rusya Prezidenti Vladimir Putin'le Ermənistan'ın başnaziri Nikol Paşinyan'ın ötən gün görüşü keçirilib. Putin Paşinyan'ı salamlayarak deyib, biz sizinle telefonla davamlı əlaqə saxlayırıq. Əlbəttə ki, istənilən nəticəni əldə etmək üçün şəxsi görüşlər həmişə məhsuldar şəkildə keçirilir. Ümid edirəm ki, bu dəfə də belə olacaq. Rəsmi və qeyri-rəsmi şəraitdə danışacaq, birlikdə nahar edəcəyik, cari işləri müzakirə edib, perspektivlərdən danışacaq. Tezliklə MDB ölkələrinin summit olacaq. Bu sahədə və əlbəttə ki, qarşılıqlı əlaqələrimizin əsas məsələlərinə dair qeydləri sizinlə müqayisə etmək istərdim. Eyni zamanda bölgədə hazırda və uzun müddətli perspektivdə tənzimləməyə dair məsələləri. Paşinyan çıxışı zamanı qeyd edib ki, regionda vəziyyətin tam sabitləşməsindən danışmaq hələ də mümkün deyil. Rusiya ATƏT-in Minsk qrupunun həmsədri olaraq bölgədə təhlükəsizliyin təmin edilməsində əsas rol oynayır. Cənubi Qafqazda və dünyada dinamik proseslər gedir və bu kontekstdə müttəfiqlərin tez-tez görüşüb danışması çox vacibdir.